Rəhman olan, Rəhim olan Allahım. Biz günahkar qullarını bağışla. Mən əl açım, dua edim, yalvarım. Biz günahkar qullarını bağışla. Aləmlərə sən rəhmansan, rəhimsən. Canı bizə axır ki sən vermisən. Nə tuturuq, hamısını da görürsən. Biz günahkar qullarını bağışla. Dünyadayam, gedir gəlir nəfəsim. Tək sənədir mənim eşqim, həvəsim. Gəlib çatır yəqin sənə bu səsim. Biz günahkar qullarını bağışla. Qul haqqı var, sən deyibsən bilmişəm. Qul haqqı var, sən deyibsən bilmişəm. Qullarının haqqına da girmişəm. Bu səbəbdən əl açmışam, demişəm. Biz günahkar qullarını bağışla. Necə deyim yoxdur mənim günahım? Necə deyim yoxdur mənim günahım? Günahkaram ey mehriban Allahım. Sən ey mənim ümid yerim, pənahım. Biz günahkar qullarını bağışla. Utanmırıq, çox vaxt qeybət edirik. Pis işlərin arxasıca gedirik. Çox şükür ki, çörək tapıb yeyirik. Biz günahkar qullarını bağışla. Bir tək sənsən hökmdarı dünyanın. Xəbərdarsan hər halindən insanın. Dualarını qəbul eylə ilhamın. Biz günahkar qullarını bağışla. Biz günahkar qullarını bağışla. Bizi bağışla Allahım. Amin.